Salam güzel sevgili izleyiciler. Mən Maksud Mahmudov, həmişək kimisin qarşınızdayım. Deməli, bu günləri mənə bu Mingəçevirdən seçilən, səhv eləmirəmsə, yapçı Aydın Mirzadadır. Bu 125 həmişək kimi qoyun deyirdim, daha qoyun demərəm. Qoyunu biz həmişə qurban bayramında kəsirik. Qoyun müqəddəs şeydir. Bu 125 3-4'ün çıxmağının oğraş ve qeyrətlərin biri Aydın Mirzazadə haqqında danışacağım. Aydın Mirzazadə. Mənim əlimə bir şey keçdi ki, sən güya demirsən ki, ruslar, söhməramlılar gəliblər, düzəliblər, onlar bizim Azərbaycanın suverenliyi ilə işləri yoxdur. Onlar gəliblər Azərbaycanı qorumağa. Şərəfsiz. Bizim ordumuzun əziyyətini niyə qiymətə vermirsən? Və qeyrət. Bu 40 gün vuruşda İkinci Qarabağ Savaşlarında sən oğluvu, qohumlarıvı və sənin simanda olan o 125 şərəfsiz və qeyrət üçünü çıxmağının, dördünü çıxmağının yaxşılar var orada, onlara canım qurban. O deputatların hansının balaları orada idi? Ha? Gəlin sən qısa həyat tərcüməndən danışın. 1957-ci ildə Mingəçevirdən anadan olmuşsan. Niyə mən səni belə tanıyıram? Mənim keçmiş qohumlarımla Abasov Səbuhi Semnius qəzetinin saytının rəhbəri. Deputat seçkilərində bu sonuncu kərə bundan çıxmışdım. Sən, Səbuhi ilə. Mənim keçmiş yoldaşımın əmsə olumu, dayısı olmalı, səhv eləmirəmsə. Seçilmişdi, sayca da bu səndən 27% yuxarı idi. 27%. Bunu nə ilə şantaj elədiniz? Bunu Aydın Mirzazadə. Bunu sən nə ilə şantaj elədin? Qoy deyim, sən. Ay deputat, mən attın ortaya. Qayıtdın, dedin ki, tipa əmsi qızının yoldaşı prezidentin əleyhinədir, oradır, buradır. Mən prezidentin əleyhinə deyiləm. Mən haqq ədaləti deyiləm. Mən müxalifətçi deyiləm, Aydın Mirzazadə. Mən mənliyimi, şərəfimi, səni kimi, torpağımı, bayrağımı, vəzifəyə kresloya satan deputatlardan deyiləm. Mən haqq ədaləti deyiləm, Aydın Mirzazadə. Başladın həmin o, deyərlər bəlkə Səbuhi Abbasovdur, nədir ona görə. O mənim üçün heç şimdi, tünanıyor. O mənim üçün heç şimdi. Amma həqiqətlə o deputat idi. Və mənə görə onu vurdunuz. Mənə görə. Mən bu temanı Səbuhi haqqında danışmaq istəmirəm. Mən bu temanı ondan danışıram ki, sən, Aydın Mirzazadə. Dünənki Facebookda paylaşman gedib ki, ruslar bizim qardaşımızdır. Gətir evində yatıstır. O komendant seçibləri orada. Bir ara bizim xalqımız, bizim zavallı bədbəx xalqımız elə bilirdi o Azərbaycanlı da o komendant. O da çıxdı efirdən qayıtdı ki, mən Azərbaycanlı zat da öyləm, mən Rusiya vətəndaşıyam. Gətir onu evində yatıstır. Arvadın yanında yatıstır. Nə demirsən ki, bunlar hamısı gəliblər xeyrə, bizə kömək eləyəcəklər. Gətir arvadın yanında yatıstır da. Şərəfsiz. Dünən Əli İnsanovun çıxışına baxdı, nə dedi? Qayıtdı, dedi ki, İlham Əliyev, sən əgər 3 dənə türkün hərbi bazasını Şuşada, Gəncədə, Kürdəmirdə yaratsan, mən gəlib sənə deyərəm, sağ ol və sən iki əlindən sıxaram və sənin arxanca həmişə gələrəm. Amma sən buradan bura, sən Əli İnsanovun atılan dırnağı dövsən, və qeyrət. Durub deyirsən, ruslar bizim yaxınımızdır, onlar gəliblər bizə kömək eləməyə, suverenliyimizə qatışmırlar. Sənin başın üçün belə ruslar gəliblər, nəinki bizim suverenliyimizə. Bu 7 torpağı ki alınıb, bizim şəhidlərimizin qanı, canı bahasına, qazilərimizin bədənlərini, qolunu, gözünə, ayağını itirənlərin, onların qan töküblər orada. Bugünkü gün o soyuqda vuruşan balalarımız var. Vuruşan yox, diyanan, qoruyan sərhədə. Onların sayəsində alırlar. Onlar gəliblər ki, o alınan torpağın suverenliyini təzdən yavaş-yavaş erməni ötürsünlər. Nə boş-boş danışırsan, hə? Aydın Mirzazadə. Yenə deyirəm. Deputat seçkilərində xalq Abbasov Səbuhini seçmişdi. Mənə görə vurdu. Özü bilər. Mənim Səbuhinə yenə deyirəm. Tvınanıyo. Onu deyəm, nikto. O mənə deyirəm, heç şimdi, heç şimdi. Mənim keçmiş qohumlarımdan olub. Ondan mənə nə? Amma bu günləri sən beqeyrət Rusu tərifləyirsən deputat seçəndən sonra. Bu boyda xalq, bu boyda Azərbaycan xalqı mitinglər elədi. Çıxdı, türk qal,
Türk bize destek ol, Türk bize kömək ol. Türkün sayesinde biz aldı bu torpağları. Türk olmasaydı İlham Əliyev torpağları alabilmeyseydi. Hiç müharibə eləyə bilmeyseydi. Hiç elini belə demeyseydi. Paşıyan, barmağımı bir yere soxaram. Paşıyan, bundansan, dabanımı yalatdıraram, bir yerimi yalatdıraram. Türk olmasaydı İlham Əliyev onu deyə bilməzdi. Sən ama bu günləri Türk'ü dəstəkləyirsən Aydın Mirzə Sadı. Üçüncü kərəm deyirəm. Gətir o komendantı, bir iki dənə əskəri. Evində arvadın yanına sal günə. Bizim xalqın isə Rus lazım deyil. Əzləyicilər. Artık bir yarım saatdan sonra özüm de ağrıyıram, davlenim kalkıp sesimden, sifetimden görünür. Sübh namazıdır. Allah Teala namaz kılanların namazını kabul etsin. Birinci gündür artık. Hemşehriler birinci ağır gündür. Ta ki bütün Azerbaycanlıların, bütün dünya Azerbaycanlıların, bütün Azerbaycan, ürəyi Azerbaycan'a döyünənlərin həftəsi günü xoş olsun, ruzu bərəkətli olsun. Öpürəm sizə əzizlər. Allah sizləri xatabaladan uzaq eləsin. Sağ olun.